Əziz tamaşaçılar, hər birinizə günə nəinki xoş ovqatda başlamağı, günün sonuna qədər yaxşı əhval-ruhiyyədə olmanızı dilirik. Bunun üçün də sizə musiqilər təqdim edirik. Bugün bir qonağımız var, həm proqramımıza, həm də vətənimizə. Qonaq deməyək, vətənə qonaq gəlmək olmaz ki, təşrif buyurub. Bu Kanadada yaşayan bir musiqiçidir. Azərbaycan musiqisi ilə hər zaman ürəyi döyünən və Azərbaycan mədəniyyətini, Azərbaycan musiqisini Kanadada durmadan təbliğ edən bir insandır. Sizə biz Yusif Savalanı təqdim edirik. Emin Sabitoğludan oxuyacaq və yeri gəlmişkən söyləyək ki, bu görkəmli bəstəkarı da bugün proqramımızda xatırlayacaq. Yusif bəy, xoş gəlmisiniz. Bir axşam taksidə səslənəcək eləmi? Dinləyək. Bir akşam taksiden düşüp hayıza, bilmedik hayana haraya gedek. Bir akşam taksiden düşüp hayıza, bilmedik hayana haraya gedek. Bahar hasretiyle hayız akşamı, yine hazin hazin titredi yürek. Bahar hasretiyle hayız akşamı, yine hazin hazin titredi. Yağışın elinden kaçıp bir künce dayandık yüzümüz denize sarı. Yağışın elinden kaçıp bir künce dayandık yüzümüz denize sarı. Yine tapılmadı hayız gelince, o öten günlerin bitmiş açarı. Yine tapılmadı hayız gelince, o öten günlerin bitmiş açarı. Yusif Savalanı, əziz dostlar, doğrudan da gözəl bir əsərdir. Nəinki sözləri, hətta burada musiqinin hər notu belə böyük bir məna daşıyır. İnsanla söhbət edir. Xoş gəlmişsiniz Yusif bəy. Xoşunuz olsun. Salam deyirəm burada. Salam deyirəm bütün tamaşaçılara. Azərbaycan bir daha vətəndəyik və onun hər gündən günə inkişaf edən uğurları ölkənin və bütün azərbaycanlılar, dünya azərbaycanlıların uğurunu və onun şöhrətini daha da artması və dünyada onun adı səslənməsini hamıya təbrik edirəm. Çox sağ olun ki, bizi qonaq dəvət eləmiş bu səhər və elə burdan da İctimai Televizorun 12 yaşını
yaxından gələn 12 yaş. Təşəkkür edirik. Təbrik edirəm. Mən burada olmayacağam. Amma zamanın nəbzini yaxşı tutursunuz. Təşəkkür edirik Yusif bəy. Daha bir mahnı işləyəcəyik yaxın dəqiqələrdə sizdən. Az sonra görüşürük yenidən.